Вітас, вітас. Дом мой достроєн, но я в ньому один. Хлопнула дверь за спиной. Ветер осенний стучится в окно. Плачет опять надо мной. Ночью гроза, а на утро туман. Солнце остыло совсем. Xoş gəlmisən. Adım Mayr Manafovdur. Mayr Manafov, neçə yaşındasan? 10 yaşım var. Çingiz və Murada söylə təşəkkürlərimi bildir. Mənim adımdan ki, nə yaxşı onlar çönmədilər, sən mənə qaldın. Murad və Çingiz, nə yaxşı dönmədiniz? Nə yaxşı ki, dönmədiniz? Dedi. Yox, saxtakı ürəyə bax. Nəinki dedi, belə vurğunu vura-vura. Nə yaxşı ki, dönmədiniz? Mahir, sən ümumiyyətlə hansı musiqiləri özün oxuyursan, ürəyindən keçir, boş vaxtlarında oxuyursan? Boş vaxtlarımda Dimaşın mahnılarını oxuyuram. Birdən görsə... Bax, belə. Birdən görsə Vitusun mahnıları başqasını da oxuyuram. Ən sevdiyim müğənni Dimitri Khvorostovski. Klasikanı sevdim. Neçə yaşın var? Neçə yaşı oldu? 10 yaşım. 10 yaşı var. 10 yaşında sən artıq klasik musiqini sevirsən. Halal olsun sənə, gəl! Gəl! Mahili təbrik edirik. Yaxşı bir komandadasın artıq. Dürbə xanımı da. Ax, nə yaxşı. Gəl görüş. Çingiz, mən səni də təbrik edirəm. Belə bir istidad uşaq sənə getmədi. Mən çox sevindirir. Mən sizi sevindirdim, indi siz mən sevindirəm. Hamımızdan xoşum gəlir. Gördünüz, bax. Bizim hamımızın səndən xoşu gəlir. Mənim tərbiyəli oğlum var. Maşallah. Ay, uğurlar sənə. Həm tərbiyəli, həm səliqəli, ütülü, yaraşıqlı, mədəni. Kanacaqlı, kanacaqlı, mərfətli. Yəni, bu uşaq mənim komandada nəyəcək? Biz Dimuşa göstərəcək. Ooo, bu da bizim Mail. Aferin sənə, aferin sənə. Özünü necə hiss eləyirsən? Xoşbəxtsən mi, sevincilisən mi? Dondan hamıya dedim ki, həycanlı deyilə, ona ürəyə partlayırdı. Uğurlar sizə. Sağ olun, çox sağ olun. Görüşəcək, mikrofon sənindir artıq. Bugündən etibarən heç kim onu səndən ala bilməz. Buyur, get. Sağ olun. Sağ olun, görüşəcəyik mütləq.